Amerika Birləşmiş Ştatlarında keçirilən aralıq seçkilər rəsmi Vaşinqtonun xarici siyasətində hansısa dəyişikliklərə səbəb ola bilərmi? Bu haqda politoloq Qərbi Kaspi Universitetinin professoru Fikrət Sadıxovla söhbət edəcəyik. Fikrət müəllim, xoş gördük, xoş Salam. Gəlmişsiniz. Əvvəlcə istərdim ümumilikdə seçkinin nəticələrindən başlayaq. Çünki ilk baxışdan bir qədər nəticələr qarışıq görünür. Məsələn, Senatda Respublikaçılar, Nümayəndələr Palatasında Demokratlar üstün oldu. Bu nəticəni Tramp administrasiyasının mövqeyinin zəifləməsi kimi qiymətləndirmək olarmı? Ümumilikdə, deməli, bu aralıq seçkiləri hakimiyyətə bir yoxlama proseduru kimi qiymətləndirilir Amerikada. Çünki prezident seçkilərindən 2 il sonra, 2 il keçəndən sonra belə bir seçkilərin keçirilməsi faktiki olaraq hakimiyyətinin təcrübədə atdığı addımların faktiki olaraq yoxlanılmasıdır. Və təsadüfi deyil ki, məsəl üçün, aşağı palatada artıq demokratlar üstünlük təşkil edir. Bu, çox böyük bir göstəricidir və bu, müəyyən görünür bir kompensasiyadır. Vaxtı ilə Hillary Clinton prezident ola bilmədi, ona görə onun tərəfdarları aşağı palataya seçilən bir formatda indi siyasi addımlarla məşğul olacaq, siyasi prosedurlarla. Amma digər reallıq da ondan ibarətdir ki, yuxarı palata, senat, Respublikaçılar tərəfindən nəzarət olunur və burada əsas deputatlar, yəni üzvlər Respublika Partiyasının nümayəndələridir. Mən ona görə bunu deyirəm, onlar hətta aşağı palata hansısa bir təşəbbüs göstərməyə cəhd eləsə, o impeachment məsələsini qaldırsa, yuxarı palatada buna imkan verməyəcəklər. Çünki bu respublikaçılar Trump'ın tərəfdaşlarıdır və partiyanın o üzvləri heç vaxt buna imkan verməyəcəklər. Amma xarici siyasət Ağ Ev tərəfindən həyata keçirilir və o orada planlaşdırılır və onlar tərəfindən də həyata keçirilir. Düzdür, Konqres müəyyən problemlər törədə bilər, müəyyən təşəbbüslər irəli sürə bilər, müəyyən manilər törədə bilər dövlət başçısına. Amma dövlət başçısı bunu nəzərə alaraq bir sıra əlbəttə ki, addımların atılmasında deməli buna böyük bir bunun buna baxmayaraq xarici siyasətin keçirilməsində böyük imkanları var. Yəni belə başa düşdüm ki, Azərbaycan da daxil olduğu bu xarici siyasət məsələlərində bir dəyişikliyi biz hiss etməyəcəyik. Mən düşünürəm ki, Azərbaycan Amerika münasibətləri həmin səviyyədə qalacaq. Bizim münasibətlərimiz strateji partnyorluq xarakteri daşıyan bir münasibətlərdir. Bunu bu yaxınlarda bura gələn Amerika dövlət başçısının müşaviri John Bolton da təsdiq elədi. Burada bir sıra layihələr həyata keçirilir. İqtisadi, siyasi münasibətlər yüksək səviyyədədir və bir mənalı şəkildə Konqres Ağ Evin xarici siyasətinə və xüsusilə Azərbaycan-Amerika münasibətlərinə heç bir mənfi təsir edə bilməz. Düzdür, orada erməni lobbiçiləri də öz sözünü vaxtaşırı deyəcək, müəyyən manelər törətməyə cəhd göstərəcək. Amma əsas söz Ağ Evə məxsusdur və düşünürəm ki, dövlət başçısı burada bu xarici siyasətin həyata keçirilməsində israrlıdır və belə bir dəyişiklik gözlənilmir. Elə yeri gəlmişkən, bu seçkidən bir gün əvvəl İrana qarşı sanksiyalar paketi qüvvəyə mindi. Bu sanksiyaların qəbul olunması Azərbaycanın da daxil olduğu bölgədə hansı proseslərə səbəb ola bilər? Əlbəttə ki, Amerikanın İrana qarşı sanksiyaların tətbiq olunması İranı zəiflədəcək bir mənalı şəkildə. Çünki bu həm neft-qaz sektoruna şamil olunan bir sanksiyalardır, həm bank sisteminə şamil olunan məsələlərdir. Amma o da bir reallıqdır ki, Cənubi qaz koridoru, misal üçün, burada həyata keçirilən və İran orada artıq bir oyunçu kimi iştirak edir, biz onu bilirik, buna təsir edə bilməyəcək. Çünki artıq Ağ Ev buna artıq mənfi mövqeyini bildirmədi. Hər halda buna
bir yaşıl ışıq yandırdı hətta. Digər tərəfdən, deməli, orada Amerika şirkətləri də bu layihədə iştirak edirlər və biz Qərb ölkələrinin enerji təhlükəsini təmin edən bir ölkəyi və həmin layihə buna həsr olunan, bununla bağlı bir layihədir. Və ona görə mən düşünürəm ki, bu heç də misal üçün deməli bu məsələlərə öz mənfi təsirini göstərməyəcək. Və eyni zamanda o da bir reallıqdır ki, biz Azərbaycan-İran münasibətləri, qonşulu xarakter daşıyan bir münasibətlərdir və burada da dəyişiklik baş verməyəcək. Təşəkkür edirəm, çox sağ olun. Xatırladaq ki, qonağımız Qərbi Kasibi Universitetinin professoru, politoloq Fikrət Sadıxov idi.